Bugün Azərbaycanın milli qəhrəmanı, şəhid general-mayor Polad Həşimovun doğum günüdür. Onun anadan olmasından 46 il ötür. Bu münasibətlə Sumqayıt şəhər icra hakimiyyətinin nümayəndələri və şəhər ictimaiyyəti şəhidin ailəsini ziyarət edib. Şəhər icra hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov, ölkə rəhbərliyi tərəfindən hər zaman şəhid ailələrinə diqqət və qayğının göstərildiyini qeyd edib. Milli qəhrəmanın anası Səmaya Həşimova da göstərilən diqqətdən razı qaldıqlarını söyləyib. Gələn hər kəsə öz minnətdarlığını bildirib. Generalın anası kimi bütün generalın adını tutup buraya gelenlere çok sağ olun diyerek hamısına öz teşekkürümü bildirerek sağ olsun milletim, halkım, bizim prezidentimiz, Ali Başkomandanımız sağ olsun. 5 ay yarımdır, Polat 6. ayın içindedir Polat giden. Demek olar ki, tek tek günler olar ki bizim evimiz böyle olmasın. Halkım bu evi tek koymur, hamısı ziyaretgahındır deyip buraya gelirler. Ona göre de xalqıma deyirəm, sağ olsun belə xalqım. Qeyd edək ki, general-mayor Polad Həşimov ötən ilin iyulun 14-də Tovuz istiqamətində baş verən şiddətli döyüşlər zamanı Ermənistan silahlı qüvvələrinin hücum cəhdinin qarşısını alarkən qəhrəmancasına şəhid olub. General iyulun 15-də 2-ci fəxri xiyabanda polkovnik İlqar Mirzəyev ilə yanaşı dəfn olunub. 2020-ci il dekabrın 9-da Prezident İlham Əliyevin sərəncamı ilə Polad Həşimova Azərbaycanın milli qəhrəmanı adı verilib. İyul ayında olan hadisələrdən birinə xalqımız bizə çox dəstək olub. Allah hər kəsinə razı olsun. O cümlədən də bütün şəhid ailələrini ziyarət etməkləri həmrəylikdir, bu birlikdir. Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.